havası, saf suyu, ekoloji təmiz məhsulları və əlverişli iqlim şəraiti burada turizmin inkişafı üçün böyük imkanlar açıb. Məhz bu cür təbii gözəllikləri nəzərə alaraq kəndə gəlib gedənlərin də sayı hər ötən gün artır. Şahbuz rayonunun Ağbulaq kəndi bu gün özünün inkişaf dövrünü yaşayır. Bura gəlsəniz, əgər yolunuz bu kəndə düşsə, burada kənd daxili avtomobil yollarının belə asfalt örtüklü olduğunu görəcəksiniz. Təbii ki, yaradılan bu şərait də, müasir infrastruktur da əhalinin rahat yaşayışını təmin edən amillərdən biridir. Ötən ilin iyul ayından tikintisinə başlanılan Xəzəy mərkəzində də işlər davam etdirilir. Kənd turizminin inkişafına stimul verəcək Xəzəy mərkəzi də elə bu kənddə inşa olunur. Uzunluğu 1500 metr, eni isə 30 metr olacaq bu mərkəzin inşası bura gələn yerli və xarici qonaqların istifadəsinə veriləcək və buradakı istirahətlərini daha da maraqlı edəcəkdir. Çəkilişimiz zamanı bir qrup xanımın kətə bişirdiyinin və qədim adət ənənələrin yaşadıldığını da gördük. Şahbuz rayonunun Ağbulaq kəndində təndir ənənələri hələ də yaşadılır. Belə ki, hal-hazırda xanımlar təndirə kət yapırlar və öz dilləri ilə desək, dəstana çıxbay deyirlər. Tez-tez mi yanır belə təndirləriniz? Bəli, hala da tez-tez olur təndir salmamız. Lavaş yapırıq, çıxba yapırıq, dəstana yapırıq. Dağlarımızdan gözəl otlardan yığıb kətələr pişirib yapırıq. Ağbulaq kəndindən çəkilişlərimizi edərkən Əsmər nənənin gördüyünüz bu dəstər alətində qovut etdiyini gördük və gəlin maraqlanaq görə bu qovutu necə edir, kim üçün edir və onun üçün çətin deyilmi? Qollarınız ağrımasın. Sağ olun. Yəni, çox çətindir bunu idarə etmək. Hə, ağırdır da. Çox çətindir. Yəni, sizin üçün çətin deyilmi? Yox, çətin deyil. Biz öyrəcəmmişik bundan qovut eləmək. Məsələn, söyləyə bu... Bundan yarım eləyirik, buradan yuyub, qaynadıb, qurudub, sonra yarım eləyirik işdə yemək üçün. Qovunu da elə özümüz. Deyirlər daha çox yaşlı adamlar yeyir. Qocalar yeyir, daha məsələn, dişi olmayan qocalar, nənələr. Uşaq üçün, hə, istadırıq, geçək yeyirlər. Yəni, sizdə ilin hər mövsümündə, hər ayında buğda qovrulmuş olur? Olur, hə, nə vaxt istəsən, olur. Onu da qeyd edək ki, Ağbulaq kənd turizm istirahət bölgəsində daşınmaz əmlak obyektlərinin pasportlaşdırılması da artıq başa çatdırılıb. Və bu da təbii ki, kənd sakinlərinin razılığına səbəb olub. Əvvəl asfalt yox idi, indi asfalt salınıb, hər şərait yaxşıdır. Qazdı, işıqdı, hər bir şey rahatdır. İndi qabaqçını görə çox rahat. Kənd turizminin tətbiq olunduğu ilk yaşayış məntəqələrindən olan Ağbulaqda evlər belə göz oxşuyur. Gördüyünüz kimi, burada evlərin dam örtüyü yenilənib, fasad hissəsi üzlənib, həyətlər çəpərlənib və lazımi kommunal məişət şəraiti yaradılıb. Təbii ki, yaradılan bu şərait də sakinlərin ürəyincədir. Evlərin heç birində örtük yox idi. Uçuq sökük, yollar natəmiz, palçıqlı. Qaz yox idi, işıq yox idi, telefon yox idi. Ümumiyyətlə, saymaqla qutarmaz. Bunları elə bir ki, indiki ilə müqayisə edəndə adam gözünə inanmır ki, kişilər belə surətlə getdi, keyfiyyətli görülür, hər şey qaydasında. Xanım Rüsəmzadə, Ərhan Novruzov, İlhan Vəliyev, Xəbərlər.